düşərgə olaraq bu hüququ xalqa geri verməyi bacarmalıyıq. Xalqın seçim hüququnu, seçki hüququnu bərqərar etməliyik. Məqsədimiz budur və bu yolda da əlimizdən gələn hər şeyi edəcəyik. Və sonda da qələbə bizim olacaq. Çünki həqiqət bizim tərəfimizdədir. Müsavat Partiyası 9 fevral 2020-ci il tarixində keçiriləcək növbədən kənar parlament seçkilərində iştirak edəcək namizədlərin adını açıqlayıb. Müsavat Başqanı Arif Hacılı partiyanın 78 dairə üzrə 81 namizədinin olduğunu söyləyib. Partiya Başqanı Arif Hacılı 15 saylı Yasamal 1-ci seçki dairəsindən sabiq başqanı, Milli Strateji Düşüncələr Mərkəzinin rəhbəri İsa Qəmbər isə 19 saylı Nərmanov 1-ci seçki dairəsinin namizədliklərini irəli sürdüklərini bildiriblər. Həmçinin sabiq deputat Arzu Səməd Bəyli 8 saylı Binəqədi 1-ci seçki dairəsindən, başqan müavini Nemət Kərimin 9 saylı Binəqədi 2-ci seçki dairəsindən, partiyanın icra partiyanın rəhbəri Gülağa Aslanlı 10 saylı Binəqədi 3-cü seçki dairəsindən, digər başqan müavini Səhavət Sultanlı isə 11 saylı Qaradağ seçki dairəsindən namizədliklərini verəcəklərini deyib. Bu seçkilərdə bir təşkilat olaraq bütün strukturu ilə, bütün resursları ilə iştirak etmək niyyətindədir. Bizim əsas məqsədimiz ölkədə Azərbaycan hakimiyyətinin avtoritar idarəçilik sistemini daha da möhkəmləndirmək, bu istiqamətdə uzun illər apardığı fəaliyyəti başa çatdırmaq üçün gördüyü işlərin qarşısını almaq, buna müqavimət göstərmək və cəmiyyətin müqavimətini təşkil etməkdir. Müsavat Partiyası bütün Azərbaycan ərazisində bu məsələlərlə bağlı öz resurslarını hərəkətə gətirməyə çalışıb. Bizim ölkə ərazisində təxminən 70-ədək rayonda yerli strukturlarımız var, rayon təşkilatlarımız var ki, fəaliyyət göstərirlər, onlar seçki dairələrində proseslərə təsir etmək imkanlarına malikdirlər. Biz seçkilərlə bağlı, seçkilərdə iştirakla əlaqədar qərar qəbul etməzdən əvvəl bir sıra siyasi partiyalarla müzakirələr apardıq və bu müzakirələrin əsas bizim tərəfimizdən olan ideyası, konsepsiyası bundan ibarət idi ki, ölkədə bütün siyasi qüvvələrin, İctimai təşkilatların, gənclərin, gənclər təşkilatlarının, ayrı-ayrı nüfuzlu ziyalıların vahid bir mövqeyi olsun, ya hamı seçkilərdə iştirak etsin, ya da hamı seçkiləri boykot etsin. Ancaq elə müzakirələrin ilkin mərhələsindən məlum oldu ki, bu mümkün olmayacaq. Ona görə biz nəticə itibarilə indiki situasiyanı götür-qoy edərək qərara gəldik ki, indiki zamanda, indiki siyasi şəraitdə hakimiyyətin ölkədə avtoritar rejimi möhkəmləndirmək istiqamətində apardığı siyasətə müqavimət göstərmək üçün daha səmərəli yol seçkilərdə iştirak etməkdir. Buna görə də seçkilərdə iştirak barədə qərar qəbul etdik.